Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İlin əvvəlindən bəri dəyəri 70%-dən çox artan buğdanın 1 tonunun qiyməti bugün Chicago birjasında 485 dollara yüksəlib. Sfera az xatırladı ki, 1 il əvvəl buğdanın tonunun qiyməti 240 dollar idi. Buğda qiymətlərinin sürətlə yüksəlməsi Rusiya-Ukrayna müharibəsi ilə bağlıdır. Hər iki ölkə dünyada əsas buğda ixracatçılarından hesab edilir və onlar məhsulun böyük hissəsini Qara dənizdəki limanlar vasitəsilə daşıyırlar. Hazırda Qara dənizin Ukraynaya və Rusiyaya yaxın hissələrində hərbi qarşıdurma yarandığından buğda təchizatında problem yaranıb. Digər tərəfdən müharibə ilə əlaqədar Ukraynada yeni mövsüm üçün buğda istehsalında ciddi azalmanın olacağı gözlənilir. Böyük ehtimalla buğdanın qiyməti əvvəlki səviyyəyə tezliklə qayıtmayacağı təqdirdə çörək istehsalçıları qiymətlərə yenidən baxmalı olacaqlar. Yeni buğda qiymətləri nəzərə alındığında zavod çörəyinin dəyəri ən azı 1 manata yüksəlməlidir.